DNT-nin rəisi Əli Nağıyevin görəsən hakim Əliyev ailəsinin əleyhində nə planları var? O çox böyük ambisiya malikdir və hətta gələcəkdə ölkəni təkbaşına Əliyevlərsiz idarə etmək iddiasındadır. Bu videoda sizin diqqətinizin bir nüansa çəkəcəm. Bəlkə də İlham Əliyevin özünün də onun bu əməlindən xəbəri yoxdur. O sələfi Eldar Məhmudovun yolunu gedirdəyisə, amma daha sərgəli, daha sakit təhə təhlükəsiz şəkildə. Çox xahiş edirəm, bir öncə bu videonu bəyənin ki, daha çox insan izləmiş olsun və Azad Söz kanalına abunə olun ki, sizdən gizlərdən, gerçəklərdən vaxtında xəbərdar ola biləsiniz. 3 gün öncə Əli Nağıyevin qardaşının, öz oğullarının və qardaşı oğlunun Çexiyada mülkləri, 100 milyonluq sərvətləri barədə video araşdırma təqdim etmişdik. Bu araşdırmaya YouTube üzərindən 100 minlərdən çox insan baxmışdı. Bax, bu ara 3 gün əvvəl paylaşılıb, Facebook-da 230 minlərdən çox insan baxıb, Instagram-da da 50 minə yaxın. Toplamda 400 min civarında onunla bağlı olan korrupsiya əməlini ifşa edən bu araşdırmaya 400 min insan baxmışdı. Amma Elin Əliyev o videoya dözümsüz olmadı. Uzun zamandan bəri Azad Söz kanalına heç bir kibər hücum təşkil edilmir. Heç bir videomuzu belə sildirməyə cəhd göstərmirlər. Əlbəttə ki, Siliv və kanalı tamamilə sıradan çıxarda bilməzlər. Amma ki Əli Nağıyev özünün barəsində olan bu videonu YouTube kanalımızdan sildirmək istədi. Bir sual ortaya çıxır. İndi sildirmək istədiyinin cəhdlərini YouTube e-maillər vasitəsilə sizə təqdim edəcəm. Bəs nə üçün Əli Nağıyev Uzun zamandır ki Əliyev haqqında, onun ailəsi, Mehrman Əliyev və Paşayevlər, Sökar rəhbərliyi, digər nazirlər, digər oğru məmurlar haqqında araşdırmalarımızı, tənqidlə çıxışlarımızı sıradan çıxartmağa, hətta videoları sildirməyə çalışmayıbdır. Amma özünün haqqında olan videonu ancaq sildirməyə çalışır. Dəyərli vətənlər, baxın, izleyin YouTube Azad Söz kanalına 5 şikayət göndəribdir. Baxın, birinin ingilis dilində təqdim edirəm, həmçinin rus dilinə də şikayətlər gəlir. Fərqli-fərqli e-maillərdən, fərqli-fərqli yollardan istifadə edərək həmin videonu sildirməyə çalışıb. Amma təəssüf, tə, təbii ki, əbəsdir. YouTube-da Azad Söz kanalının bir videosu belə silinə bilməz. Sildirə bilməyəcəksiniz. Əli Nağıyev Nə üçün Mehriban Əliyeva İlham Əliyev haqqında olan videoları sildirməyə cəhd göstərmədin yenə kimi? Ancaq özünün videosunu sildirməyə çalışırsan. Buna dözümsüz yanaşdım. Deməli bu adam üçün nə öz təfəkküründə dövlətçidir, Əliyevçidir, İlham Əliyev, Ali Başkomandan, möhtərəm prezident, kral, kraliçə onun üçün önəmli deyil. Onun üçün əhəmiyyətli olan yalnız özü və ailəsi barəsində olan məlumatlardır. Özünü xalq qarşısında qəhrəman kimi təqdim etmək istəyir və altdan-altdan, hətta gələcəkdə Əliyev devrilməsini həyata keçirə biləcək planlara sahibdir. Gələcəyi yaşayarıq, özümüz də görərik. Amma bu düşündürücü sualı İlham Əliyev özünə versin və cavab axtarmağa çalışsın. Nəyə görə Əli Nağıyev özü haqqında olan videoları sildirmək istəyir. Amma Əliyev və ətrafı digərləri barəsində olan nə araşdırmaya, nə videolara səsini belə çıxartmır. Gerçekləri danışmaq bizim işimiz, neçəsə çıxarmaq Azərbaycan xalqına məxsusdur. Sağ olun.